konfidensial məlumata hal-hazırda bütün Azərbaycanda bütün şirkətlər sahibdir. Hər zaman bizim göndərdiyimiz adicə bir CV, təcrübəyə halda belə çox insan subay və ailəli olduğunu göstərir. Bu da göstərir ki, hal-hazırda korporativ mühitdə baxmayaraq ki, qanunvericilik tərəfindən belə tələblər var, məlumatların saxlanılması və digər məsələlərlə bağlı xüsusi bir kompleks yanaşma yoxdur. Fərdi məlumatların vacibliyi barəsində insanlarda ajotaj son illərdə daha çox aktivləşmişdir. Bunun əsas səbəbi isə insanlar başa düşməyə başlamışdılar ki, əgər bir məhsul üçün ödəniş etmirlərsə, əslində onlar ödənişi öz şəxsi məlumatları ilə və veb saytlardan, informasiya sistemlərindən istifadə edə verirlər. Bu səbəbdən son illər ərzində nəinki Azərbaycanda, həmçinin Avropada, Amerikada, Latin Amerika ölkələrində datanın qorunması və proses olunması ilə bağlı xüsusi qayda-qanunlar yaradılmağa başlamışdır. Baxmayaraq ki, bu qaydalar, qanunlar Azərbaycan Respublikasında ilk dəfə 2010-cu ildə fərdi məlumatlar haqqında qanunla öz əksini tapsa da, Avropa 2018-ci ildə GDPR, ondan sonra Kaliforniya, Braziliya və digər ölkələr fərdi məlumatların qorunması, işlənməsi prinsipləri barəsində yeni qayda-qanunlar qəbul etmişdirlər. Fərdi məlumatlar barəsində ilk qanunvericilik isə demək olar ki, Amerikada qəbul olunmuşdur. Bu Privacy Act-dir ki, 1981-ci il olmalıdır. Azərbaycanda ilk olaraq Azərbaycan barəsində, Azərbaycan qanunvericiliyi barəsində demək istəyirəm ki, fərdi məlumatlar Azərbaycan qanunvericiliyinə əsasən iki yerə bölünür. Əldə olunma formasına görə açıq və konfidensial. Açıq məlumatlara, məsələn, sizin şəxs olaraq adınız, soyadınız və ata adınız hər zaman açıq məlumatdır. Beləliklə, açıq məlumatların bu məlumat açıq olduğu üçün onun alınması üçün sizdən heç bir razılıq tələb olunmur. Lakin digər hər hansı bir məlumat fərdi məlumatların qorunmalı olan fərdi məlumatlara daxil edilir. Konfidensial məlumatlara isə informasiya haqqında qanunda da göründüyü kimi, konfidensial məlumatlara sizin irqiniz, cinsiniz, cinsi həyatınız, məhkəmə mübahisələriniz, vergi tutma obyektlərinin olan hesabatlarınız və s. Gizli düşünülə bilən məlumatlar daxildir. Açıq və konfidensial məlumatın paylaşılması və işlənilməsində əsas fərq ondan ibarətdir ki, açıq məlumatlar şəxsin razılığı ilə digər şəxslərə ötürülə bilər, satıla və ya hansısa bir formada işlənilə bilsə də, konfidensial məlumatlarla bağlı qanunvericilik tələblər daha sərtdir. Belə ki, konfidensial məlumatların alınması halında şəxsin razılığı mütləqdir. Həmin şirkətlər həmin məlumatı alarkən məlumatın hansı səbəbdən istifadə olunması və tələb olunması göstərilməlidir. Bildiyimiz kimi, konfidensial məlumata hal-hazırda bütün Azərbaycanda bütün şirkətlər sahibdir. Hər zaman bizim göndərdiyimiz adicə bir CV, təcrübəyə halda belə çox insan subay və ailəli olduğunu göstərir. Bu da göstərir ki, hal-hazırda korporativ mühitdə baxmayaraq ki, qanunvericilik tərəfindən belə tələblər var, məlumatların saxlanılması və digər məsələlərlə bağlı xüsusi bir kompleks yanaşma yoxdur. Belə ki, baxmayaraq ki, Rəqəmsallaşma və Nəqliyyat Nazirliyi lisenziya, fərdi məlumatların saxlanılması ilə bağlı informasiya sistemlərinə lisenziyalaşdırılmış bir fəaliyyət olaraq baxır və buna görə lisenziya tələb edir sizdən. Bunun ümumilikdə işləmə mexanizmi hələ də müəyyən olunmamışdır. Baxmayaraq ki, korporativ mühitdə fərdi məlumatların qorunması və digər şəxslərə ötürülməsi, üçüncü şəxslərə satılması barəsində İcra Hakimiyyətinin xüsusi qərarı var. Orada belə, ümumiyyətlə, bu 10 il ərzində yaradılmış və yeniliklər nəzərə alınmamışdır. Azərbaycan Respublikasının qanunvericiliyində göstərilənlərdən əsas məsələ, ümumiyyətlə, fərdi məlumatların işlənilməsi ilə bağlı əsas məqsəd ondan ibarətdir ki, insanlar öz razılıqlarını, öz açıq məlumatları barəsində, fərdi məlumatları barəsində qarşı tərəfə versinlər. Bu razılıq olmadığı təqdirdə isə anonimləşdirilmiş və ya adsızlaşdırılmış məlumatlar siz tərəfiniz və ya hüquqi şəxslər tərəfindən, korporasiyalar tərəfindən istifadə oluna bilər, hətta digər şəxslərə satıla bilər. Bayaq da dediyim kimi, lakin konfidensial məlumatların üçüncülərə satılması ilə bağlı tələblər kifayət qədər ağır və problemlidir, belə deyək, bir hüquqi şəxslər üçün.
Avropada isə bu ümumilikdə fərdi məlumatların alınması ilə bağlı xüsusi bir rejim yaradılmışdır ki, buna da GDPR deyilir. General Data Regulations, hansı ki, ümumi olaraq insanların datasından necə istifadə olunması ilə bağlı məlumatları və qaydaları, qanunları və hüquqları özündə əks etdirir. Bu GDPR ilə Avropa qanunvericiliyi, Avropa İttifaqı müəyyənləşdirmişdir ki, insanlar nəinki onlar məlumatların istifadəsi ilə bağlı razılıq verməlidir, həmçinin məlumatların silinməsi, əldə olunması, düzəliş edilməsi və digər hüquqları vardır. Bunlar nə deməkdir? Məsələn, siz hər hansı bir Facebookdan və Instagramdan istifadə edirsiniz, hər hansı bir adi bir insan olaraq. Bu zaman siz müraciət edərək, həmin korporasiyaya müraciət edərək deyə bilərsiniz ki, mən tamamilə bu platformadan silinmək istəyirəm. Bu zaman həmin korporasiya tamamilə sizə cavab verməli, müvafiq olaraq sizin məlumatları göstərilmiş müddət ərzində, qanunvericiliyi göstərilmiş müddət ərzində silməlidir. Belə deyim ki, bu qanunvericiliyinin Azərbaycan Respublikasına təsirini soruşa bilərsiniz. Qayda GDPR müəyyənləşdirmişdir ki, korporasiyalar, xüsusilə Avropalı insanlarla çalışan korporasiyalar bu qaydanın əhatə dairəsinə daxildir. Yəni, siz Azərbaycanda çalışan bir şirkət, əgər Avropaya və ya hər hansı bir Avropalı vətəndaşına, Azərbaycanda çalışan Avropalı vətəndaşına xidmət göstərirsəniz, siz beləliklə bu qaydanın əhatə dairəsinə düşürsünüz və beləliklə bu müdafiə prinsiplərini, sistemlərini yaratmalı. Əks təqdirdə isə Avropa İttifaqının müəyyən qrupu tərəfindən cərimə oluna bilərsiniz. Hal-hazırda praktikada əsasən ümumiyyətlə data məsələləri ilə bağlı cərimələrin verilməsi birbaşa olaraq Avropa daxilində olan şirkətlərə nəzərdə tutulsa da, belə düşünür ki, praktika və ümumilikdə qanunvericiliyi, hüquqşünaslar belə düşünür ki, yaxın müddətdən sonra, bir müddətdən sonra GDPR-ın, nəinki GDPR-ın, CCPA, Kaliforniyanın ümumiyyətlə data ilə bağlı qanunvericiliyi və Braziliyanın data ilə bağlı qanunvericiliyi daha da əhatə dairəsini genişləndirəcək və insanlarda ən azından kompleks yanaşma olaraq məcbur eləyəcək ki, korporasiyalara məlumatların hansı formada işlənilməsini, razılıqların alınmasını, hətta lazım olduğu təqdirdə silinməsini həyata keçirsin. Bundan əlavə, gələcəkdə olacaq bəzi məlumatlar haqqında deyim ki, yaxın müddətdə Avropa İttifaqı xüsusilə AI, Artificial Intelligence, e-privacy ilə bağlı xüsusi müddəalar qəbul edəcək ki, burada nəinki insanın birbaşa olaraq ona məxsus olan data, həmçinin onun metadatası, yəni sizin metaverse, elektron mühitdə olan bütün hərəkətlərinizi əhatə edən metadatanın işlənilməsi, satılması və ümumilikdə onun yığılması ilə bağlı xüsusi bir qayda qanunlar müəyyənləşdiriləcəkdir. Bu GDPR birinci dəfə çıxanda çoxlu dərəcədə hər kəs ümumiyyətlə istəyirdi ki, Avropa İttifaqı geriyə getmişdir. Mən şəxs olaraq fikirləşirəm ki, ümumilikdə qayda qanunvericiliyin yaradılması bir o tərəfdən yaxşıdır ki, korporasiyaların bunun vacibliyinə daha da önəm verir hal-hazırda və bununla bağlı onun daha da işlənilməsi, toplanılması üçün xüsusi safeguarding prinsipləri ortaya qoyur. Bu da həmçinin onların korporativ sosial məsuliyyətini əhatə etdiyindən korporasiyalar daha da maraqlıdır xüsusi bir rejimin yaradılmasında. Lakin bildirməliyəm ki, ümumiyyətlə data ilə bağlı, necə işlənməsi ilə bağlı, əgər doğrudan da həm bizim qanunvericiliyində, həm də Avropa qanunvericiliyində tələb olunan bütün maddələr olarsa və insanlar qanunvericiliyə əməl edərlərsə, bir çox korporasiyalar öz əsas maliyyə mənbələrindən azad olacaqlar. Ən böyük skandal isə datanın üçüncü tərəfə satılmasında isə məncə Facebookun ümumiyyətlə Cambridge Analytica, ümumiyyətlə ABŞ prezident seçkilərində insanların sadəcə Facebookda istədikləri, baxdıqları və digər hər hansı bir səhifələrdə olmasını bizim qanunvericiliyinə tam olaraq fərdi məlumat olmasa da, yəni orada qanunvericilikdə standart və klassik fərdi məlumatlara aid olmayan, lakin sizin olduğunuz və girdiyiniz səhifələr barəsində olan məlumatlar əsasında sizə hər hansı bir namizədin videolarını üzə çıxartmışdır. Beləliklə insanlar dolayısi yolla manipulyasiya edilərək bir şəxsə onu daha da yaxşılaşdırır, yaxşı göstərərək onun seçilməsində kömək etmişdir. Sonra müəyyənləşdirilmişdir ki, doğrudan da Facebookda datanın yoxlanılması, işlənməsi və üçüncü tərəflərə satılmasında xüsusi bir prinsiplər yox idi.
Və bununla bağlı birbaşa olaraq Mark Zuckerberg məsuliyyət daşısa da, bu 2018-ci ildə bu məsələ ortaya çıxmışdı. Ondan sonra 5 milyardlıq cərimə ilə bu məsələni məhkəmə mübahisəsində bağlamışdır. Bu da hal-hazırda datanın necə də əhəmiyyət kəsb etdiyini və insanların gələcəkdə çox yox, 5 və ya 10 ildən sonra həmin öz dataları əsasında necə fəaliyyət göstərəcəklərini, öz həyatlarına necə də təsir edəcəklərini başa düşürlər. Çünki hamımız başa düşməliyik ki, data sizin içinizdir. Dünənə qədər cinsi məlumat və ya digər məlumatlar, sağlamlığınızla bağlı olan məlumatlar hamıya açıq deyildirsə, hal-hazırda sizin Google search-ünüzlə daxil olaraq hal-hazırda emosional olaraq nə hiss edirsiniz? Cinsi həyatınızda hansı problemlər var? Sağlamlığınız nə yerdədir? Kimlərdən xoşunuz gəlir, kimlərdən isə necə deyirlər, xoşunuz gəlmir. Bu datanın, bu məlumatın istifadə olunması digər şirkətlər tərəfindən daha yeni bir maliyyə mənbələri açır onun üçün. Beləliklə siz bu datanı onlar istifadə edə bilərək sizə hansı bir paltarın satılmasında və ya paltarın göstərilməsində öz reklam marketinq siyasətləri ilə müəyyənləşdirə bilərlər ki, siz hansı paltarı ala bilərsiniz bu gün və ya siz hansı insanı izləyə bilərsiniz ki, sizin kimdən və ya nədən xoşunuz gəlir. Bu sizin elektron profilinizi yaradır və çox uzun müddətdən yox, 5-10 ildən sonra isə biz artıq ayılacağıq ki, bizim artıq bütün məlumatlarımız böyük korporasiyaların əlindədir və onlar bizi özümüzdən və ailəmizdən daha yaxşı tanıyırlar. Ona görə də hal-hazırda düşünürəm ki, biz insan olaraq, fərd olaraq məlumatların necə toplanmasını və şirkətlərdən bunun qorunması ilə bağlı hansı prinsiplərin onlarda istifadə olunmasını öyrənməlidirlər. Yəni bu əsasən bizim öz məsuliyyətimizdir ki, onu icra etməliyik. Öz razılığımızı verərkən biz soruşmalıyıq ki, nəyə görə buna razılıq veririk? Əgər düşünürüksə ki, bizim razılığımız qanunsuz və ya qanunda göstərilməyən hər hansı bir məqsədlər üçün istifadə olunursa, bununla bağlı müvafiq olaraq müraciət etməyi, hətta müəyyən insanlarla birlikdə bunun aradan qaldırılmasında çalışmalıyıq. Çünki gələcəkdə ola bilər ki, artıq biz özümüz olmaya bilərik, yalnızca elektron profilimiz və elektron profilin xoşladığı və istədikləri şeylər ola bilər. Hansı ki, bunlar bizi tamamilə manipulyasiyaya aparır və dünyanın və hüququn ən böyük sualı azad düşüncə, azad istəkin mövcud olmağını və ya mövcud ola biləcəyini sual altına atır. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz
patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.